sən gəldin, bunu işıqlandırdın, gəldilər qaz idarəsindən işçiləri mənə təqdim elədilər. Dedilər, anam yoxdur borcun, xarcın, o adam bizim adımızdan istifadə eləyib. Bir neçə gün öncə Azərqazın işçiləri kimi özünü təqdim edən həmin adam ki, o Azərqazın adından istifadə eləyib gəlib sizə yaxınlaşmışdı. Demişdi ki, sizin qaz sayqazınıza cərimə yazıram. İki nəfər idilər. Biri göy cilet giymişdilər, dallarında nəsə yazı yazılmışdı, mən oxuya bilmirəm. Biri alçaq boy idi, biri arıq uzun idi. Kimliyini təsdiq eləyən hər hansı bir sənə soruşdun mu? Azərqaz işçisən deyə. Soruşmadım, heç demədim də. Mən də xəstə adamam, uşaq məni otuzdurmuşdu orada stolun üstündə. Özü getmişdi dükana çörək dalacaq. Bax Zəminə ana, həmin o çəkilişdən sonra gəldilər Azərqazdan 5 nəvər sağ olsun. Bəli. Gəlib yaxınlaşdılar sizin bu daxmaya. Yəni gəldilər, bu kağızı verdilər, 5 dənə qaz işçiləri idi, əllərində forma gətirdilər, bu kağızı verdilər, dedilər, ana o sizin dövlətə borcumuz, xərcimiz yoxdur, bundan sonra da olsa biz özümüz kömək eləyərik sənə xala. Baxın, yəni, baxın. Belə bir şey yoxdur. Azərqaz sayqacına görə gəlib sizi cərimə eləyən adam Azərqazın adından istifadə eləmişdi. İstifadə eləyib, hə. Sağ olsunlar, dünən gəldilər, çəkdilər, 5 dənəsi, hamısı forma ilə gəlmişdi. Bunu da gətirdilər, verdilər, anam sizin işçilərdən dedi, bizim aramızda görürsən, dedim, xeyr. Dedi, o bizim adımızdan istifadə edib sizi aldatmaq istəyib, pul almaq istəyib, bizim işçilər döyür. Dedi, bir də belə şey olsa, anam, nömrələrin qoydular, belə bir şey olsa, bizə zəng elə, xəbər elə, biz özümüz gələk, baxaq o adam nədir, nədir. Dedilər, sənin borcun zadın yoxdur, heç borcun zadın da olsa biz oğlanlarını ödəyərik, kömək eləyərik sənə. Amma belə bir şey bizim işçilərimiz deyir, alladıblar sizi. Nə bilim, başıma dönüm, nə bilim. 5 nəfər idi, dedi, bizdən kimsə olub, gördüm ki, həmin adamlar deyir, bunlar formadan. Öz nömrələrini də yazdılar ki, dedilər ki, belə bir şey olsa bizə zəng elə. Biz sənin sənədlərimə baxıb, oradan biz sənə deyərik. Bu sənət devirdilər, sizin Azərqazlarda borcunuz yoxdur. Sizi alladıblar, bizim adımızdan istifadə edirlər. Deməli, sağ olsun Azərqaz, bizim bu anamızın bu vəziyyətinə biganə qalmayıb. Burada adları da yazılıb, həmin adamlar ki gəliblər, nəzarətçilər, Xəzər və Zaur adlı nəzarətçilər sağ olsun. Necə deyirlər, bu vəziyyətinə biganə qalmayıb, gəliblər bu daxmaya yaxınlaşıblar ki, bəs ayana sənin artıq heç bir borcun yoxdur. Bəli, dedi, bax biz döyürük, sənlə xala. O sizdən istifadə eləmək istəyib, deyib ki, hədə indi kasıbcığına istifadə eləyim. Sən də başını çıxıb verməmsən. Dedim, babala, belədir, mən pulum da yox idi verim heç. Mənə çək də vermədi ki, mən verim. Mən özüm dövlətə azaz da olsa onu götürürdüm. Azərqazın işçilərinə mən buradan öz təşəkkürümü bildirirəm. Həmin video ki çəkmişdik, paylaşmışdıq. Təmiz insanların, dünən gəlmişdi uşaqlar, bir-birinlə gözəl, təmiz. Vicdanlı, əqidəli uşaqlar gəldi ki, ay ana, bizim də çörəyimizə baysalıb, bax bizdən biridir, dedim, bala, yox, görmədim həmin adamı. Utansın, yerə girsin ki, təmiz insanlardan istifadə edir. Mənim kimi kasıbları alladır, pul alır. İndi mən ayıq çıxdım, həm əlimdə olmadı, həm mən ayıq çıxdım. Dedim, mənə çək verin, mənim də ağlım işləməzdi, qonşu mənə dedi ki, abala, çəksiz pulzat ödəmə əlbəl ona. Allah razı olsun o qonşudan da. Amma dünənkilər gəldi, mənə bunu təqdim elədilər. Anam, sənin borcun, xərcin yoxdur, olsa da özümüz eləyərik, köməkli eləyərik, sənə nömrələrini də qoydular. Belə bir adam oldu, gəldi sənə dedi, bizə zəng elə. Bizə zəng elə, biz özümüz gəlir, özümüz baxaq ki, o adam kimdir? Nə məqsəd güdür ki, o adam bizim adımızı rüsva eləyir. Odur ki, hər birinizə buradan tövsiyəmiz budur ki, siz də çalışın, ehtiyatlı olun. Ola bilsin, belə bir məqsədlə bir çox insanları, kasıb insanları aldadıb pul almaq istəyirlər. Bala, Allah razı olsun. Həmin gün gəldin, gördün, ağlayıram, öndürürəm özümü. Mənə kömək elədin, bunu səsləndirdin. Allah səndən də razı olsun. Sağ ol, ayana, borcumuzdur. İnşallah belə bir hadisə ümid edirəm ki, anamızın başına gəlməz. Çox sağ olsunlar, onlar da gəldilər, dedilər. Sən də sağ ol, qızım, çox sağ ol.